Qədim zamanlardan bəri yuxu insanları daima maraqlandıran mövzu olmuşdur. Bəzilərinə görə yuxu gələcəyin xəbərçisi, bəzilərinə görə isə digər paralel dünyalara səyahət kimi açıqlanır. Bir çox insanlar isə yuxunu yaşadığımız hadisələrin təsiri adlandırır. Hələ qədim zamanlardan kahinlər yuxuları hadisələrə səbəb kimi və gələcəkdən xəbər verən hadisə kimi qəbul edirdilər. Onlara görə görülən yuxular gündəlik həyata təsir edirdi. Və krallar da müharibə və ya səyahət etməklə bağlı qərarların alınmasında kahinlərin köməyindən istifadə etmişlər. Məsələn, kahin krala məsləhət vermək üçün həmişə gördüyü yuxulara və ya təbiət hadisələrinə əsaslanırdı. Kral gördüyü yuxunu kahinə danışır və kahin də yuxuya əsasən krala məsləhətlər verirdi. Psixoanalizin banisi Sigmund Freud-a görə yuxu bizim şuurumuzun və şuuraltımızdakı istəklərin nəticəsidir. Məsələn, biz həyatda nə ediriksə və ya nə etmək istəyiriksə, onu yuxuda birbaşa deyil, hadisəni simvolizə edən əşyalar və insanlarla bağlı görürük. Deyək ki, siz yuxuda Bruce Lee-ni görmüşsünüz və bunu açıqlamaq isə sizin əlbəyaxa döyüş idman növünü öyrənmək istəyiniz olub. Əlbəttə, bu Freud-a görə belədir. Və yaxud siz istirab çəkirsiniz və yatarkən yuxuda özünüzü torpaq altında görürsünüz. Bir sıra fantastik və mistik hadisələr sevən insanlar yuxunun digər dünyalara keçid olduğunu deyirlər. Yəqin ki, astral səyahat haqda eşitmişsiniz. Astral səyahat tam da yuxu deyil. Yuxudan fərqli olaraq, astral zamanı insan şuuru yerində olur. İnsan bilir ki, o yuxudadır, düşünə və özünü idarə edə bilir. Deyilənə görə, insan astral zamanı digər fövqəli bəşər və mistik canlılarla qarşılaşır. Mən onlarla qarşılaşmasam da, başıma belə hadisələr gəlib. Məsələn, neçə dəfə olub ki, yuxudan qalxmışam, amma görmüşəm ki, bədənim hələ də yatır. Anlamışam ki, hələ də oyanmamışam. Və ya qalxmışam, bilmişəm ki, yuxudayam, çöl qapısını açmışam və görürəm ki, pərdə. Sonra yuxudan ayrılmışam. Halbuki, reallıqda o qapıda pərdə yoxdur. Əlbəttə, bu kimi şeylərə fəlsəfi və dini baxışdan açıqlamalar gətirmək olar. Amma yuxu, beynin və qismən də gözlərin iştirakı ilə bağlı prosesdir. Göz gördüyü hadisələri, əşyaları, insanları, obyektləri beynə həkk edir və beləcə bizim yuxularımızın əsası qoyulur. Buradan belə bir sual ortaya çıxır. Əgər yuxu görülməsində göz də iştirak edirsə, o zaman görmə qabiliyyətini itirmiş insanlar da yuxu görürmü? Bu sual məni də çox maraqlandırır. Məktəb zamanı bunu müəllimimdən soruşduğum zaman yuxunun beyinlə əlaqəli olduğunu göz görməsə belə yuxu görülməsinin mümkünlüyünü iddia edirdi. Bəs əgər göz heç bir vizual obyekt görmürsə, o insan necə yuxu görə bilər? Qüsurlu insanların hiss və qoxu orqanları güclü inkişaf etmişdir və buna uyğun olaraq onların yuxu anlayışları və tərzləri var. Anadan gəlmə qüsurlu olan insanlardan fərqli olaraq, sonradan görməsini itirən insanlar bizlər kimi yuxu görə bilər. Çünki onlar sonradan görməsini itirdiklərinə görə gördükləri hadisələr və obyektlər var olub. Və ya o da ola bilər ki, qüsurlu insanlar yuxularını beyinlərində canlandırdığı obrazlara uyğun olaraq görürlər. Gündəlik həyatımızda yaşadığımız hadisələr, düşündüyümüz fikirlər yuxularımıza da təzahür edir. Məsələn, siz bir adam haqqında uzun-uzadı düşünsəz, onu yuxularınızda görmə ehtimalınız çoxdur. Çünki siz o adamı düşünməklə onu şuurunuza yer edirsiniz və yuxunuzun bir hissəsi edirsiniz. Və ya bir problem sizin ürəyinizi sıxır və gün ərzində beyninizi məşğul edir. Tutalım, yuxuda da görürsünüz ki, yıxılırsınız və ya dörd divar arasındasınız. Bu dediyim kimi bənzətmədir, sadəcə olaraq misal çəkdim. Dediyimin canı odur ki, gördüyünüz yuxunun da o hadisəyə bağlı olması ehtimalı var. Bəs elm adamları, biologlar, psixologlar bu haqda nə düşünür? Onlara görə, əslində biz yatarkən beynimiz yaşadığımız hadisələri yerbəyir edir. Eynilə, bizim telefonda və ya kompüterdə şəkilləri, faylları lazımi yerlərdə yerləşdirdiyimiz kimi. Lazımsız faylları sildiyimiz kimi də beyin uzun müddət istifadə olunmayan, düşünmədiyimiz informasiyanı silir və ortalığı sədaqəyə salır. Tam olaraq da silmir, şuur altına atır. Şuur və şuur altının fərqi ondadır ki, biz şuur altında olan şeyləri xatırlamırıq və buna unutduq deyirik. Əslində unutmuruq, şuur altına bastırırıq. Məsələn, deyək ki, siz 5-ci sinifdə oxuyarkən aprelin 25-i məktəbdə
Dördüncü dərsdə parta yoldaşınıza nələr demişsiniz, o da şuur altındadır. Sadəcə siz xatırlamırsınız. Beyin daha çox istifadə olunan şeyləri şuurda saxlayır. Ona görə valideynlər uşaqlara tez-tez deyirlər ki, təkrarla yadından çıxmasın. Həmən yad dediyimiz şey şuurdur. Gün ərzində beynimiz daha məşğul olduğu üçün bu təmizləmə işini gecələr biz yatarkən yerinə yetirir. Ona görə tez-tez deyirlər ki, biraz yatın, beynim dincəlsin. Yuxunun tövsiyə olunan vaxtı 8 saatdır və bu müddət beynimizin bütün prosesləri bitirməsi üçün kifayətdir. Amma biz az yuxu yatdığımız zaman və ya yuxudan tez durduğumuz zaman beynimiz elə bil donmuş vəziyyətdə olur və bəzən də başımız ağrıyır. Çünki biz beynin öyrəşmədiyi zamanda məcburi qalxırıq. Amma tez durmağa öyrəşən adamların beyni də o yuxu rejiminə öyrəşir və beyin o müddətdə öz işini başa vurur. Hərdən yatarkən el arasında qarabasma adı ilə yayılmış hadisə baş verir. Sanki kimsə bizi boğur və oyanmağa qoymur. Bəlkə də sizi məyus edəcəm, amma bunun nəsən bir mistik cavabı yoxdur. Sadəcə olaraq, yuxuda olarkən şuurumuz oyanır, amma bədənimizlə əlaqəsi kəsildiyi üçün əl-ayağımızı tərpədə bilmirik. Beynimiz oyansa da, bədənimiz hələ də yatır. Əsas olan odur ki, biz özümüz beynimizi yuxuya verməyək. Daimi onu elmlə, öyrənməklə, araşdırmaqla oyaq tutaq və xalq arasında yayılmış cahil düşüncələri inkişaf etdirməyik. Əgər sizin də gördüyünüz maraqlı yuxu və ya yuxu haqqında düşüncələriniz varsa, rəy bölməsində bizimlə bölüşün. Kanala abunə olub videonu bəyənməyi də unutmayın. Hələlik.